Akşamınız hayır olsun aziz tamaşaçılar, her birinizi salamlıyorum. Yine de canlı efirde tanıdım seni de bilirsiniz ki. Ve bugün de çok maraqlı bir hafta olacak. İnanıram bugün iştirakçılarımız artık getgede azalırlar. Görürsünüz burası evvel doluydu, indi yavaş yavaş. Bu ne de? Alkış diyor bu. Sizden o. Ne mesele bu böyle? Ha? Ne mesele bu böyle? Yani onu saklayabileceksiniz üstünüzde. Yani kalacak o yoksa yok. Kalacak. Maşallah. Tanıdım seni, kocattı herkesi valla. Bizi de kocattı, onları da kocattı. Ve çok böyle maraqla, çok böyle zövqlə, çok heyecanla hazırlaşmışıq bu efirimize ki sizlere təqdim eləyək. En azı akşam akşam bu saatlerinizi, 2 saatinizi bize həsr eləyəcəksiniz. Bəri başdan söyleyeyim ki, yalnız ve yalnız Azersil abunəçiləri bizim iştirakçılara dəstək ola bilər. Baxa bilər yuxarı, dəstək ola bilər. Hamı baxsın, ama ki dəstək olanlar yalnız Azersilçilər olacaklar. Bilirəm ki 4 milyon yarımdan çox artıq abunəçisi var. Odur ki diqqətli olun ve iştirakçılarımıza səs göndərməkdə davam edin. Bunu bəri başdan söyleyeyim. 86 101 86 110 ve 86 120 iştirakçıların SMS nömrələridir ve iştirakçının, beğendiğiniz iştirakçının SMS nömrəsini yazıp bak söylediğim bu nömrələrə göndereceksiniz. Bir gürültülü alqışlarınız gelsin musiqiçilərimiz için. Akşin Tarıyloğlu'nun bədii rəhbərliyiyle adı hələ də bəlli olmayan grup Akşin Tarıyloğlu, Fərid Kərimli, Xədicə Həsənova, Çingiz İbrahimov, Sultan Əliyev, Anar Vəliyev, teşekkürümüzü bildiririk. Sen adın demedin. Adı neydi onun? Cavid. Cavid'e teşekkürümüzü bildiririk. Bir gürültülü alkışlarımız değerli müsiflerimiz için gelsin. Baxmayaraq ki, mən artıq sənətiylə sözünü deyən Respublikamızın əməkdar artisti Abbas Bağırov. Deyəcədim ki, əvvəli gətirdim ki, baxmayaraq gəncdir, amma çox böyük nailiyyətlərə əldə edib, uğurlar əldə edib və kifayət qədər də fanat ordusu var. Eşq olsun sizə Abbas, təşəkkür edirik ki, gəlmişsiniz. Abbasla biz Beyləqanda bir yerdə olmuşduq və o günləri xatırlayanda çox xoş anlarıydı, təbii ki. Və təbii ki, yenə də Respublikamızın əməkdar artisti, dəyərli bəstəkarımız, gözəl sənətçimiz Elza Seyidcahan. Çok güzelsiniz bugün de. Sponsorlarımıza dərin təşəkkürümü bildirmək istəyirəm. Bizim yeni sponsorumuz da var. Bu haqda da danışacağım, ama ilk önce Milla süd məhsullarına dərin təşəkkürümü bildirəm. En çok içilən, en çok beğenilen, en çok yiyilən Milla süd məhsulları. Sənə minnettarıq ki, en azı vitaminlerle zənginsən ve bizimle beraberisən. Xalq təbabətinin siması, təbii üsullarla müalicə mərkəzi Nərgiz Klinikasına təşəkkürümüzü bildiririk. Ve təbii ki, en güzel yuyucu tozu olan Ariel Ariel bizimlədir. 2 ildən çoxdur ki Ariel'in simasıyam ve nihayet ki Ariel yine de geldi ve bizle beraber de artık sponsorluğa başlayıp biraz önce, biraz sonra daha doğrusu Ariel hakkında informasiyalarımı size çatdıracağım əziz tamaşaçılar. Kısa bir aradan sonra biz başlayırıq. Verilişin sponsoru Milla süd məhsulları. Sən vitaminlerle zənginsən. Nərgiz Klinikası, xalq təbabətinin siması. Ariel, qüsursuz təmizlik. Ve birazdan az tamaşaçılar sahnede Cahangir'i göreceksiniz. Ama kostüm ne geçek görsen rengi. Özüm baktım hoşuma geldi. Bana verdin de. Bu defa da bunu geldin ki. Kurban da sana. Ve Abbas, teşekkür ederim ki geldiniz. Teklifimizi kabul ediniz. Tamaşaçılarımızı yani ki salamlayacaksınız. Hə də, cəmaatı salamlayacaksınız. Ben istəyərdim bir daha teşekkürümü bildirim. Dəvətiniz üçün. Bugünlere inanıram ki çok güzel bir veriliş olacak. Burada eləşən bütün değerli tamaşaçılar da salamlayıram ve bütün iştirakçılara uğurlar arz ederim. Çok sağ olun Abbas, teşekkür ederim size. Elza xanım, size de teşekkür ederim. Ben de elbette her hafta olduğu kimi Perviz Mirzayev'e teşekkürü bildiririm. Elbette tanıdım, senin için biz xüsusi hazırlaşırıq ve yeri gelmişken Lezginka grubuna çok pərəstiş ediriz, SMS'ler yolda. Bəli, hal hazırda ise səhnədə mən istəyərdim ki bəri başdan bir şey deyim siz tamaşaçılar, indi Cahangir çıxış eləyəcək, ama
İlk önce istiyordum ki sesim deyəsən get-gedə batır, ona göre ben çok danıştırmayın. Ve yine söylüyorum, Azersel nömrələrindən dəstək olacaksınız. Hal-hazır ki ses faizlerine göre ilk üçlüyü deyirəm. Neftçaladan olan Kenan Cəfərov, Laçından olan Minaya, Kürdəmirdən olan Fərman ilk üçlükdədir. Alqışlayırıq ürəkdən. Ve son üçlükdə olan iştirakçılarımız Ləzgin Karex grupu, Hürü ve Mehdi bacı kardeşleri Akşabədidən ve Həmayıl Bərdən. Alqışlayırıq ürəkdən. Ve bu ilkdir, bu son deyil əziz tamaşaçılar. Biz başladık. Diqqətli olun, Cahangirin tanıtım tarixına baxın. Cahangir Aliyev, bir ses üçün 86101, 10 ses üçün 86110, 20 ses üçün 86120 nömrəsinə 4 yazıb göndərin. Bir saat elə bana bana gəl, bana bana gəl, bana bana gəl. Ne oldu da qutarmı? Başlayınız ağrım, mən biraz xəstə idim. Xəstə idin deyin, təkrar oxuyurdu, yoxsa nə tər? Yox, biraz eşitmirəm ona gəl. Yox, ey.
bunu ne kadar çok eladı elə bil, bana gel. Ya biraz harda səhv deyildi əslində, yadına düşmürdü. Mahnının ikinci bəndi. Orada ilişim qalmış. Dağlarda məskən. Sonra da başqa cürlük. Səsini istəyəcəksin. İlk növbədə bu dəyərli sənətkarlar, musiqiçilər. Bəli, ara sıra verdi elə, Altay Niftəli. Bəli, müşahid elədilər, alqışlayaq ürəkdən. Əziyyət çəkirlər hər həqiqdən. Musiqiçilərimizə bir alqış yazın. Sən hələ bir özün səs istə lirikdən. Mən bütün Azərbaycandan səs gözləyirəm. Sonra kimlərdən səs istəyirsən? Bütün Cənub zonasının məşhurlarından səs gözləyirəm. Aha, sonra? Balıqlı müəllimdən, Canəli müəllimdən, Arzu Mələyindən, Nazənindən səs gözləyirəm. Bütün Azərbaycan xalqından səs gözləyirəm. Nə istəyirsiniz məndən? İstədim də. Cahangir elə bir ki, tamam. Cahangir... Sabir Əliyevdən səs gözləyirəm. Sürail Məmmədovdan səs gözləyirəm. Bəli. Biz səni alqışlayırıq Cahangir. Elə bir ki, bugün Cahangir sanki notları görürdü, hə Abbas? Elə bir... Yox, bir şey... Bana-bana gəl... Yəni o bütün mahnını başdan ayağa elə deyil. Bana-bana gəl, qaçma gözəl. Bana-bana gəl... Yəni elə deyil mahnında. Yəni çalış onları hamısını. Ümumiyyətlə, çox aksiyorluğu da yeri gəlmişkən, aksiyorluğu çox gözəldir. Yəni sənin yaşın artıq... Sən bizim üstümüzə niyə qışqırırsan ki, səs istəyədin də, bəstirin. Mən sənə deyirəm səsdə, sən özünə səsdə ki, qal da burada. Yox da, hərdən bir zarafat lazımdır da, zarur. İndi biz baxarıq, görək, lirik səni bu səs vermədən sonra hansı yerə gətirib? Sonuncu yerdəsən, 8-ci. Səsi ona görə istəmək lazımdır canım. İnşallah, səs istə, çoxlu səs istə. Biz sənin üçün çalışırıq, sizlər üçün çalışırıq buradakı. Səs gəlsin sizə, yaxşı mı? Hal-hazırda sona qalan 3 nəfərin adını çəkəcəm və ayağa qalsın. Təbii ki, onlardan biri lirikdən olan Cahangirdir. Kənan, bayaq birinci yerdən, indi sonuncu yerdəsən. Görürsənmi, səs vermə necə dəyişir? Və Ləzginkə rəqs qrupu, qalxın zəhmət olmasa. Ən az SMS gələn iştirakçılar sizlərsiniz və sizi dəstəkləyənlər demək olar ki, yoxdur, çox azdır. Bayaq həftə ərzində gələn SMS-lərə görə sən birinci yerdə idin, indi isə artıq sonuncu yerdəsən Kənan və Ləzginkə rəqs qrupuna da bu aiddir. Və onu söylüyüm ki... Həm də səs istəmək, səs istəmək. Yəni o demək deyil, indi Cahangir elə dedi ki, yəqin elə tamaşaçılar başa düşərlər ki... Biz burada məcbur edirik, səs istə, ha Cahangir. Səs, sən səsi səni dinləyən, səni izləyən tamaşaçıdan istəməlisən ki, səni dəstəkləsinlər və müəyyən pilliyə gətirib çıxartsınlar. Bəli. Yəni sən indi 8-ci yerdəsən... Sizcə lirik dəstəkləyəcək Cahangiri? Mənə gərək dəstəkləməlidirlər, çünki çox yaxşı ifa elədim, mən çox hoşum. Ötən həftə birinci idi Lerik. Lerik birinci idi, Ağcabədi ikinci idi. Amma bu həftə bilmirəm, belə getsə Lerik deyəsən sonuncu olacaq. Leriklilər, aktiv olmalısınız. Məncə bu həftə də Lerik birinci olacaq. Mən inanmıram, amma bu həftə Lerik birinci olsun. Bəlkə mahnını uzatmasaydı birinci olur. Bilmirəm, yəni bana gəl, qaçma gözəl, o qədər dedin ki, Leriklilərin ürəyi çəkildi, inanmıram səni birinci eləsinlər. Lerik inanmıram birinci olsun bu həftə. Uğurlar arz edirik sənə. Hürü, hal-hazırda qarşımızda, Abbas, çox belə maraqlı iştirakçılarımızdan biri var. Hürü, necə hazırlaşmışsınız? Yaxşı. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Biz siz dəyərlilərimizi salamlayırıq və biz yaxşı hazırlaşmışıq yəqin ki. Bunların dəyərlisiniz. Bunların bir işi var idi, birazdan deyəcəm nə işidir. Reklamlardan dərhal sonra. Yetər ki, iştirakçılarımıza dəstək olun, əziz tamaşaçılar, yalnız və yalnız Azərsel nömrələrindən iştirakçılara 86-101-ə, 86-110-a və 86-120-ə SMS göndərəcəksiniz. Altı Milla südü. Ooo, Milla. Milla süd məhsullarından danışacağım əziz tamaşaçılar sizə. Biz davam edirik, tanıdım səni ki, davam edir və hal-hazırda mənim yanımda çox dadlı, ləzzətli, keyfiyyətli, ən çox yeyilən, ən çox alınan, ən çox bəyənilən. Və burada bilirsiniz ki, südün tərkibində şəkər var. Bax, bu da şəkərli xəstələr üçün ziyanlı ola bilər. Amma Milla süd məhsulları brendi sizi də düşünüb, şəkərdən əziyyət çəkən insanlar sizin üçün laktozasız süd.
süt istehsalıdır. Bax, görün sizi belə kim düşünə bilər? Yalnız Milla düşünə bilər. Məşhur Milla brendi öz keyfiyyətli süt və süt məhsulları ilə müştərilərin bir nömrəli seçimidir. Yüksək və ən müasir texnologiyalarla təbii süddən hazırlanan Milla məhsulları sağlamlığımız üçün faydalıdır. Bu məhsullar kalsiyum, A, B, B12 vitaminləri ilə zəngindir. Milla südləri mükəmməl şəkildə qablaşdırılır. Bunu artıq gözünüzlə görürsünüz. Milla'nın deməli dünyanın qida sənayesi üzrə inkişaf etmiş 10 ölkəsinin süd məhsulları üzrə mütəxəssisləri də Milla'nın müasir standartlara tam uyğun olduğunu təsdiq ediblər. Milla süd və süd məhsullarının 80-dən artıq çeşidi var. Milla, bilirsiniz, qarşıdan Novruz bayramı gəlir. Bax, bu bayramlar ərəfəsində xüsusi məhsullar istehsal edir. Bayrama uyğun məhsullar istehsal edir və bizlərə təqdim edir. Milla'nın yoğurtları, Milla'nın qatıqları, Milla'nın südləri, Milla'nın bax belə gördüyünüz balaca qablaşdırmada olan südləri, belə xamaları o qədər dadlı ləzzətlidir ki, buda da bu ləzzətə heç bir süd məhsulu çata bilməz. İnanın, tam səmimi söyləyirəm, qatıqlarına söz ola bilməz. Yoğurtlarından da yemişəm, südündən də içmişəm. Ona görə də məsləhət görərdik sizə ki, vitaminlərlə zəngin olan Milla süd məhsullarından dadasız. Nərgiz Klinikası, xalq təbabətinin simasıdır Nərgiz Klinikası. Nərgiz Klinikasında professor və həkim Lalə Allahverdiyevanın rəhbərliyi ilə bütün nevralji xəstəliklərin müalicəsi həyata keçirilir. Həmçinin Azərbaycanda ən yeni, heç bir klinikada olmayan İspaniyadan və Almaniyadan gətirilmiş allergik panel prektestlər istifadə olunur. Klinikada arzu olunmaz tüklərdən bir dəfəlik xilas olmaq üçün Amerikanın Candela firmasının ən son modeli Cantle Laser Pro Aleksandrit Lazer Epilyasiyası da mövcuddur. Qarşıdan gələn 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə həmin gün xanımlarımıza 80% endirim olacaqdır. Bax, bu prosedurda Nərgiz Klinikasında ödün yolması zonsuz üsulla aparılır. Orqanizmdə olan xolesterinin miqdarının azalması, toksinlərdən təmizlənməsi, öd yollarının qəbizlik, lyamblyanın orqanizmdən təmizlənməsi təbii üsullarla aparılır. Ünvan Sabit Rəhman küçəsi 11, telefonlar 012 541 70 70, 012 541 72 72 və 050 055 mobil operatoru ilə 319 81 22. Digər sponsorumuzdan isə səhnədə danışacağam sizə. Bəli, tamaşaçılar, bildiyiniz kimi artıq Ariel bizlə bərabərdir. Ariel yuyucu tozunun qəşəng bir kampaniyası var. Ötən il bu kampaniyada mən iştirak etmişdim və çox maraqlı bir kampaniyaydı. Evlərə getdik, xanımlarımıza başa saldıq ki, bu kampaniyada necə iştirak etmək lazımdır. Ümumiyyətlə, indi o kampaniya haqqında sizə məlumat vermək istəyirəm. Ariel-dən daha 100 ədəd paltar yuyan maşın əldə edə bilərsiniz. Bu hədiyyə olaraq sizə təqdim olunacaq. Yetər ki, Ariel alasınız. Ariel qızılı ölçü qabı kampaniyası bu ildə davam etdirir. Bu kampaniyanın şərtlərinə əməl etsəniz, paltar yuyarkən nə qədər yuyucu toz lazım olduğunu öyrənəcəksiniz. Üstəlik paltar yuyan maşını hədiyyə qazanmaq şansınızı əldə edəcəksiniz. Belə ki, kampaniyanın davam edəcəyi 6 ay ərzində 4, 5 və 6 kiloqramlıq Ariel paketlərindən çıxan qızılı ölçülü qabını, qızılı ölçü qabını tapanlar Samsung paltar yuyan maşını hədiyyə qazanacaqlar. Alqışlayırıq ürəkdən. Belə qızılı ölçülü qablar yalnız 100 Ariel paketində yerləşdirilib, qalan paketlərdə isə mavi rəngdə, yəni mavi rəngli ölçü qabları var. Həmin mavi qablar paltar yuyarkən Ariel yuyucu tozunun miqdarını düzgün müəyyənləşdirməyə imkan verəcək. Bilirsiniz ki, biz işlətdiyimiz su cod sudur və bu da paltarlarda üst fəsadını göstərir. Ona görə də o miqdarında gərək yuyucu tozdan istifadə edək. Bax, Ariel də sizə bu göy qabda olan, mavi rəngdə olan yuyucu qablarında ona görə, yəni daha doğrusu ölçü qablarını ona görə təqdim edir ki, ölçünün miqdarını biləsiniz, tozun miqdarını bilərsiniz və paltarlarınızı yuyarkən nə artıq, nə də ki az tozdan istifadə eləyəsiniz. Qızılı qabları isə kimin bəxtinə çıxsa, o Samsung-dan paltar yuyan maşın qazanacaq. İnşallah biz alqışlayın da bu dəyərli bir kampaniyanı və inşallah önümüzdəki həftələrdə kim qazansa biz dəvət eləyəcəyik, elə canlı-canlı gözünüzün qarşısında sizlərə təqdim eləyəcəyik. Hal-hazırda isə tamaşaçılar Hürü ilə Mehdinin tanıdım çarxına baxırıq. Mehdi Məmmədov və Hürü Məmmədova. Bir səs üçün 86101, 10 səs üçün 86110, 20 səs üçün 86120 nömrəsinə 6 yazıb göndərin. Ah.
Bir de oxuda başlangıcından bir bənd nə olar? Doğrudan çox gözəl giriş verirlər mahnılara. Bir bəndin bir de oxudan. Ürəkdən əl çalın alqışlayın. Bir bəndini, bircə bəndini nə olar? Mən rica eləyirəm. Mən bax heç vaxt bunu deməmişəm. Mən onu demək istəyirdim. Mən səs istəyirəm. Mən bax bizə baxanlar varsa, məni bir belə dosta çox istəyənlər varsa Hürrük ilə səs göndərsin. Mən çox xahiş edirəm. Sizə Hürrük Məmmədov. Mehdi Məmmədov. Mən belə ifa, belə yaşda, belə gənclərdən bu günə kimi eşitməmişdim. Və belə istedadlı ifa eşq olsun sizə. Sizin müəlliminiz kimdirsə, sizə belə gözəl oxumağı kim öyrədibsə, çox gözəl. Eşq olsun. Eşq olsun sizə. Ağcabədi, sizə qurban Ağcabədi. Bu uşaqlara dəstək olun. Bunlar belə qala bilməz. Zövqünüzə də söz ola bilməz. Mahnı seçimi və onu necə aranjmanı və onu müşahidə eləməyi və hətta müşahidə eləyə-eləyə də özü üstündən oxuma. Bu doğrudan da çox çətindir. Mən çox xahiş eləyəcəm bütün tamaşaçılardan. Dəstəkləyin belə istedadlılar ki, belə istedadlılar irəli olsunlar. Bravo. Ən maraqlısı da odur ki,
tək alətdə, yəni ki, sizə bir ritm də yoxdur burada. O qədər siz gözəl ifa edirsiniz ki, sanki elə bir orkestr sizlər. Və səsinizi istəyin. Aferin sizə. Və Zarub, bir neçə söz demək istəyirəm, üzr istəyirəm. Bugünə qədər bizə dəstək olan ATV kanalına dərin təşəkkürümüzü bildiririk. Başda rəhbərlik və bütün texniki heyətə dərin təşəkkürümüzü bildiririk. Başda siz, Faiq bəyə təşəkkürümüzü bildiririk. Yəni bizim üzərimizdə əməyiniz, zəhmətiniz çox böyükdür. Və bugünə qədər biz burada ifalar göstərmişik. Buna görə atama təşəkkürümüzü bildiririk. Çox sağ olsun. Və Zarub bəy, ayın 28-i anamın doğum günü idi. Biz buradaydıq, onu təbrik eləyə bilmədik. Ekran vasitəsilə anamı təbrik eləyirəm. Təbrik eləyirik. Alın ona can halal olsun. O ananın əllərindən öpürəm. Qarşısında baş əyirəm ki, sizin kimi tərbiyəli, əxlaqlı, mədəni bir övlad dünyaya gətirib və Allaha da təşəkkürümü bildirirəm. Çox sağ olun, bilirəm sizə belə istedad verir. Gözəl zövqlü musiqiçi. Bəli, bəli. Anamın timsalında bütün analar üçün mən bir mahnı ifa eləmək istəyirəm. Ama sonra ses isteyen değil sen onu. Sen sesini isten. Ana rayondadır, buradadır. Rayondadır. Elə yaxşı. Analara da oxu günan ama kısaca. Kısaca. Ona yollayardı. Bu akçı çayımın şeyleri ha, ana sabah. Burada olsaydı. Siz ona yollayın. Nuru canım ana. Odlusan gün kimi, bir qaynar həyat kimi, borcluyam mən sana, sana bir evlat kimi. Görəcəksən bizi yaxşıdır, tutar. Allah eşkinə, qutar, qutar. Ay, öləcəm valla. Mən belə oxumaq hələ görməmişdim. Sən demək, çıxmamışdın bunlara. Səsini istəm. Olar mən bir daha səs istəyim? İstəm. Mən çox xahiş eləyəcəm bütün bizi izləyən dəyərli tamaşaçılardan. Valla deyirəm, belə istedadlar çox az gəlir. Çox az görürük. Özdə, düzdür, gənclər çoxdur, istedadlı gənclər çoxdur, amma beləsi bir dənədir. O da ATV telekanalında tanıdım səni də. Çox xahiş edəcəm. Səs verin, dəstəkləyin. Və yeri gəlmişkən, ötən həftə Abbasın mahnısını oxumuşlar. Düzdür, Abbas bağlı. Səsini qoy, buyur. Ağcabədədən, onun bütün kəndlərindən və bütün Azərbaycandan səs gözləyirik. Və görək, indi neçənci yerdəsiniz? Hələ ki 6-cı yerdəsiniz, amma əziz tamaşaçılar, 6-cı yer sonluğa yaxın deməkdir. Çox xahiş eləyərdik. 6 yazıb 86-101-ə, 86-110-a və 86-120-yə göndərin ki, bu balalarımız bu həftə burada qalsınlar. Alqışlayırıq və Minayəni səhnəyə dəvət eləyənə qədər biz onun tanıtım çarxına baxırıq. Minayə Şirinova, bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə 2 yazıb göndərin. Səhnədə də əziz tamaşaçılar hazırlaşır. İstiqamətləndirin, qoy düzgün ifadəsin. Laçından olan iştirakçımızdır, amma Ağcabəddə məskunlaşıb və bugün həm Laçını... Dəstək verək. Bəli, dəstək olar. Buyur Minayə. Thank you.
Minaya, görev bu EFA'dan sonra neçinci yerde olacaksan, ama biz bunu reklamlardan sonra biləcəyik. Odur ki, əziz tamaşaçılar, reklamlara baxırıq. Azərsel abunəçiləri ekrana yaxın əyləşin, görəsən, hələ ki 3 iştirakçı çıxış eləyib. Bunlardan biri Lerik, Ağcabədi və Laçın. Hansı qabaqda olacaq? Lerik, Ağcabədi yoxsa Laçın? Görəcəyik onu reklamlardan dərhal sonra. Milla süd məhsulları, Nərgiz klinikası, Ariel'in sponsorluğu ilə tanıdım səni ki, reklamlardan sonra davam edəcək. Yoğurtumu kim götürür? Sabahın xeyir baba. Ha? Araya söz qatmayın. Hardadır? Ne bakırsınız? Ben bir şeye süt içirem, yoğurtunu yenirem. Buyurun, elə tez dediniz ki, özümü itirdim, gözü ardayım diye. Biz canlı efirdeyik, bəli, canlı canlı. Bugün artık ikinci canlı efirimdir, dördüncü şey saat olacak. Buyurun. Ben bütün iştirakçılardan, ümumiyyətlə, əsasən də xanəndələrdən, müğənnilərdən, hər kəsin bir müəllimi olur da, yəni pedagogu olur, örgədəni olur, yol göstərən olur, ustadı olur. Mən çox xahiş edirəm, ümumiyyətlə. Müəllimlərinizin adını çəkin. Çünki onlar efirdən izləyəndə sizi böyük intizarla gözləyirlər ki, mənim tələbəm indi mənim adımı çəkəcək. O mənim tələbəmdir. Onu mən öyrətmişəm. Həmişə, hər gün, neçə gün amma Minayənin müəllimi yoxdur. Yəni, istedad, bədahətən məsəl üçün. Allah verən istedad olur. Atasından keçmək istedadır. Minayə, əzizim, çox gözəlsən bugün. Həqiqətən çox gözəlsən. Bilən, Fatmaya təşəkkürünü bildirəcəksən. Zahir bəy, ilk öncə çox xayiş edirəm. Akşın bəy üçün və Azabın üçün və alqış gəlsin sonra. Bir nömrəli sazmen. Saz oğlan ne marki? Bəli. Geyimə görə həmişə kimi Fatimə xanıma təşəkkür edirəm. Çox güzəl geyimi var Minayə. Və saç düzüm və makyaja görə Löşbatan qəsəbəsində yerləşən Nərgiz salonuna Tüzaylı xanıma təşəkkür edirəm. Yaxşı edirsən. Qız hər gün bir salon dəyişsin. Sən deyəsən ulduz olmuşsan artıq. Siz eləmişsiniz. Mənim ən əsası da sizin bugünləri ən gözəl nə idisə mən xoşuma gəldi. O sizin böyük ürəyiniz. Bəli. Biz də ona təşəkkür edirik. Minayə, səsini istə. Zahir bəy, mən bugün keçən həftə sizə söz verdim, aşıq musiqisi. Yəqin ki, bizim saz söz ustadları məndə üzrümü qəbul edirlər. Bütün saz söz ustadlarından dəstək gözləyirəm mən bugün. Bütün Azərbaycan xalqından dəstək gözləyirəm. Və görək Minayə ifasından və səs istəməyindən sonra neçənci yerə gəldi? Minayə, 5-ci yerdəsən. Laçın 5-ci yerdədir. Laçınlılar səni 5-ci yerdə qoymayacaq, mən buna inanıram. Və 1-ci yerdə kimdə hal-hazırdır? Hansı rayondur? Ağcabədi, Hürü və Mehdi 1-ci yerdədir hal-hazırda. Ağcabədi, dəstəkləyin. Bəs Lerik neçənci yerdədir? Mən demişdim də, Lerik 1-ci olamayacaq. Sonuncu yerdə, 8-ci yerdəsən Cahangir. Lerik niyə 8-ci yerə getdi? Son üçlüyü demək istəyirəm. Lerik, Ləzginka rəqs qrupu Qusar və Həmayıl, Bərdə və Ağcabədi. Xüsusilə də Bərdə. Niyə sonuncu yerdədir? Burada Bərdəlilər də var. Bərdə niyə sonuncu yerə gedib düşübdür? Bərdəni bir sonuncu yerdə görmək istəmirik heç vaxt. İndi isə səhniyə gələcək Murad Kərimzadə. Tərtərlər, aktiv olun, iştirakçınız gəlir. Murad Kərimzadə, bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə 7 yazıb göndərin. 7 yazacaqsınız, 7, 7. Thank you.
için. Çok sağ olun. Elə musiqiçilərimizə dərin təşəkkürümüzü bildiririk. Çok sağ olun Fərid. Çok sağ olun Dordan Xəcə. Minnətdarıq hər birinizə. İfaya münasibətini bilək dəyərli müsiflərim. Murad Kərimzadə. Bəli, tərtər. Məncə mahnı seçimi bugün üçün düzgün deyil idi. Bu əslində çox gözəl bir mahnıdır. Mən çox sevdiyim mahnılardan biridir. Bunu İbrahim Tətlisaz kimi kral bir, yəni səsinin yəni qiymətini, dəyərini heç kim verə bilməz o insanın repertuarına müraciət etmişsən. Mənə elə gəlir başqa bir mahnı seçsəydin daha uyğun olardı. Yəni Zahar bəyək mənə dedi ki, sən bir neçə veriliş öncə yaxşı səsi var idi. Və səs keçid dövründə keçir. Sənə uğurlar arz edirəm. Sənin istedadın var, sənin qabiliyyətin var. Yəni başqa bir mahnı hazırlamışdın mı bugünə, yoxsa yox? Qısa bir şey belə, müşayiətsiz bir şey, elə ifa gələ. Tətərlər, aktiv olun, bu uşaq. Hansı mahnı hazırlamışdın? Onu da bilmem. Ne olar, oxusun, yaxşı mahnı. Yox, hələ oxumaq yerindən başda da. Ayrı düşdük, aylar ötdük, gün oldum. Eşkim sensiz, bir çağlar. Oxumaq lazım idi. Bak bunu oxumaq lazım. Ne gördün? Sən səsini göstərməlisən. Sən istedadını göstərməlisən. Sən inşallah 60 yaşından sonra mahnını oxuyarsın. Onu 60'dan sonra oxuyur. Səsini göstərə biləcəksən. Ümumiyyətlə. Əlbət hansı mahnıda səsini yaxşı yani göstərə bilirsən. O mahnı sözlərində, bilsən sözlərində elə bir şeylər var ki, məsəl üçün gələk o hissləri yaşayasın. Əslində bu böyrəyi var. Abbas, bu uşağın ona içində gəlir. Ona görə də, sənin mən ürəyini, sənin istedadını mən görüb, yəni eşidib mən sənə dedim. Bu mahnı səndə gözəl var. Əla idi. Bax, bu super idi. Tərtərlər, dəstək olun, bax, belə gözəl səsə. Gördünüz özünü göstərdi. 7 yazıb Azərsel nömrələrindən 86-101-ə, 86-110-a və 86-120-yə göndərəcəksiniz əziz tərtərlər və dəstək olanlar. Buyur müraciətin ilə. Bütün Azərbaycan xalqını salamlayıram. Ekran qarşıda izləyəcəyimizi. Tərtər rayonu üzrə hakimiyyətindən səs gözləyirəm. Azərbaycanın mərd oğullarından səs gözləyirəm. Kəlbəcərdən, Qazaxdan, Gəncədən, Şimallı Cənublu Azərbaycanımızdan səs gözləyirəm. Və mən xalamı təbrik edirəm. Bugün ad günüdür. Təbrik edirik bizə. Azərbaycan namərd oğulları yoxdur. Təşəkkür edirik və görək. Azərbaycan mərd oğulları. Nə dediniz Özəxan? Deyir ki, Azərbaycanın mərd oğullarına deyirəm, Azərbaycanda namərd oğul onsuz da yoxdur. Ha. Namərd var deyə. Və görək bu bu ifadan və bu səsdəyindən sonra neçənci yerə gəldi. Ha, Tərtər. Tərtər. Altıncı yerdəsən hələ ki. Bu da son deyil, hələ ki səs göndərməkdə davam edin əziz tamaşaçılar. Əyləşirsən Murad və növbəti iştirakçılarımız Ləzginka rəqs qrupu olacaq. Onların tanıtım çarxına baxacaq. Azərselçilər aktiv olun. Ləzginka rəqs qrupu. Bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə 11 yazıb göndərin.
Neçenci yerde olduklarını, Gusar'ın bu ifadan sonra neçenci yere geldiğini reklamlardan sonra bileceğiz. Milla Süd Məhsulları, Nərgiz Klinikası, Ariel'in sponsorluğuyla tanıdım seni ki reklamlardan sonra devam edecek. Bir yükləmədə paltarları Jotsu'da belə təmizləmək üçün nə qədər yuyucu toz lazımdır? Samsung ilə keçirdiyimiz testlər nəticəsində müəyyənləşdirdik ki, bu miqdar bir ölçü qabının tövsiyə edilən həcminə bərabərdir. Samsung Jotsu'da belə qüsursuz təmizlik üçün bir ölçü qabı Ariel tövsiyə edir. Ariel paketlərindəki qızılı ölçü qabını tap, 100 ədəd Samsung paltar yuyan maşınından birini qazan. West Telekom'un sponsorluğuyla ve Nömrəmaz'ın təşkilatı desteğiyle. Ve biz devam edirik tamaşaçılar. Hal-hazırda siz tanıdım seni ikiye bakırsınız ve reklamlardan sonra onu söyleyeyim ki Milla'dan danışmak istəyirəm daha doğrusu. Milla süd məhsulları, Milla məhsulları istənilən marketlerden elde edebilirsiniz. Milla'nı başka süd məhsullarına değişmek mümkün değil. Çünkü Milla çok lezzetlidir. Çünkü Milla yoğurtlarındaki meyve dilimlerinin dadı damağımızdan gitmir. Çünkü Milla süd məhsullarının yeni çeşidleri var. 20%'lik xama, şekerli diabet ve pəhri saxlayanlar için laktozasız süd, ve küçük ve büyük ablaştırmada şokoladlı, çiyeleli, bak bura indi operatorımız yakından gösterecek size, küçük ve büyük ölçüde şokoladlı, çiyelekli ve bananlı sütlerden vazgeçmek geri mümkündür. Aziz valideynler, uşaqlarınıza mütləq Milan dadlı, lezzetli təbii sütlerinden verin içsinler ve sağlam kalsınlar. Doğrudan da balalarımıza itibar edebileceğimiz bir sütdür. Milla süt məhsulları öz məhsulumuzdur, öz keyfiyyatımızdır, öz brendimizdir, öz ağız dadımızdır. Ona göre de her birinizde məsləhət görürük ki, Milla sütler dadasınız. Markete gedəndə deyin ki, bax bizə Milla süd məhsullarına verin. Hələ yoğurtlarının dadına baxsanız, inanın, o qədər dadlıdır ki, hər dəfə biz onların dadırıq, evlərimizə də aparırıq, sizə də məsləhət görürük, qatıqları, südləri, yoğurtları, ayranları, hələ Novruz bayramı üçün hazırlayacaqları ən belə gözəl qablaşdırmada nəfis dadlı olan çox gözəl bayram məhsulları da ağız dadınıza uyğun gələcək. Nərgiz Klinikası, Nərgiz Klinikasında geniş fizioterapevtik spektrlarda müalicələr aparılır. Müasir elektromüalicə aparatları, geniş idman zalı və rahat masaj otağı mövcuddur. Burada müxtəlif xəstəliyin effektiv müalicəsi profesional həkimlər tərəfindən aparılır. Nərgiz Klinikasında almaz kristalları ilə dərinin üst qatı götürülür. Klinikada yaş dövrü nəzərə alınaraq hər növ peelinglər həyata keçirilir. Burada tatuajə həkimlər etdiyi üçün gözəl və qüsursuz nəticə alınır. Nərgiz Klinikasında həkim dermatoloq tərəfindən dərdi olan səpkilər, sızanaqlar, çopurlar, çapıq və günəş ləkəsi, hamiləlik ləkəsi, piylənmə və patoloji problemlər nəticəsində yaranan ləkələr tam müalicə olunur və yox olur. Və Nərgiz Klinikasının ünvanı Sabit Rəhman küçəsi 11, telefonlar 012-541-7070, 012-541-7272 və 050-055 mobil operatoru ilə 319-81-22. Və indi keçirəm növbəti sponsorumuzu, səhnədə sizə təqdim eləyəcəm. E,
Kızıl ölçülü GAP kampaniyası ikinci dəfə start götürür. Bilirsiniz ki, ölkəmizdə paltarı adətən cod suda yumaq məcburiyyətində qalırıq. İstənilən tərkibli suda, hətta ən cod suda belə paltar yumaq üçün Ariel əvəzsiz vasitədir. Kampaniya müddətində Ariel istifadəçilərini xoş sürprizlərdə gözləyir. 4 ay ərzində satışa çıxarılacaq bütün 4, 5 və 6 kilogramlıq Ariel paketlərində ölçü qabları yerləşdiriləcək. Əksəriyyəti mavi olan bu qablar paltar yuyarkən Ariel yuyucu tozunun miqdarını ölçmək üçün vacibdir. 100 Ariel paketində isə qızılı rəngli ölçü qabı yerləşdiriləcək. Bu qızılı ölçü qablarını toplayanlara, tapanlara Samsung paltar yuyan maşını hədiyə ediləcək. Həm paltarlarınız təmiz olsun əziz tamaşaçılar, əziz xanımlarımız. Bilirəm ki, onsuz da seçiminiz Ariel yuyucu tozudur. Və sizə məsləhət görərdik ki, həm Ariel yuyucu tozundan istifadə edin, paltarlarınızın yuyarkən onun miqdarını bilin. Çünki adətən gözəyarı tökürük biz o paltar yuyan paraşoklardan, yəni yuyucu tozlarından. Amma bu dəfə Ariel sizə bütün demək olar ki, qablaşdırmadan 4, 5 və 6 kiloqramlıq qablaşdırmasında ölçü qabları qoyub sizin onlardan. Yüzü qızılı rəngdədir. Kimin bəxtinə bu qızılı rəngli qablar çıxsa, o da Samsung'dan paltar yuyan qazanacaq. Ariel'dən istifadə edin ki...